Qeyri neft ixracatının əsas hissəsi kiçik və orta sahibkarlığın üzərinə düşür. Elə milli iqtisadiyyatın dayanıqlı inkişafında kiçik və orta sahibkarlığın rolu mövzusunda keçirilən elmi praktik konfransda da bu sektorun innovativ iqtisadiyyatın formalaşmasına müsbət təsirlərindən danışılıb. Ölkəmizdə kiçik və orta sahibkarlıq səviyyəsində istehlak mallarının istehsalına dair strateji yol xəritəsi məhz kiçik və orta sahibkarlığın dövlət tərəfindən təşviq edilməsini və yaxından dəstəklənməsini xarakterizə edən əsas faktorlardandır. Kiçik və orta sahibkarlığın inkişafı agentliyinin yaradılması da məhz ölkəmizdə həyata keçirilən institusional və struktur islahatlarının tərkib hissəsi kimi xarakterizə edilməlidir. Kiçik və orta sahibkarlığın inkişafı dayanıqlı, davamlı və inklüziv inkişafın formalaşmasına şərait yaratmaqla yanaşı, sözü gedən sektorun ümumi daxili məhsulda payının artırılmasına gətirib çıxarmaqdadır. Bu isə beynəlxalq maliyyə qurumlarının proqnozlaşdırdığı kimi ölkəmiz üçün yeni strateji perspektivlər yaradır. Dövlət İqtisad Universitetinin Biznes və Menecment Fakültəsinin təşkilatçılığı ilə Milli İqtisadiyyatın dayanıqlı inkişafında kiçik və orta sahibkarlığın rolu mövzusunda keçirilən elmi praktiki konfrans da bu sektorun daha da inkişaf etdirilməsi ilə bağlı müzakirələr aparıldı. İqtisadiyyat Nazirliyinin sahibkarlığa kömək milli fondunun icraçı direktorunun müavini Arif Vəlimməmmədov və digər çıxış edənlər kiçik və orta sahibkarlığın inkişafının Azərbaycanda innovativ iqtisadiyyatın formalaşmasına müsbət təsirlərindən danışdılar. Bugünün tələbələri sabahın sahibkarlarıdır və bugünün tələbələri sabah Azərbaycan iqtisadiyyatının formalaşmasının və inkişafında birbaşa iştirak edəcəklər. Mən əsas etibarən onların ölkədə həyata keçirilən iqtisadi siyasət, kiçik orta sahibkarın əhəmiyyəti, beləcə də regional inkişafla bağlı məlumatlanması gələcəkdə həm regionların inkişafı, həm də bütövlükdə iqtisadiyyatın inkişafına birbaşa müsbət təsir göstərəcək. Konfrans panel müzakirələrlə davam etdirildi. Sədir Şəfiyev, Fərəc Babayi, Xəbərlər.